Zərdabda narko kuryer saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan RTV verilən məlumata görə, Zərdab rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə narko kuryerlik eləyən əvvəllər talama cinayətlərinə görə məhkum olunmuş Kamran Quliyev saxlanılıb. Ondan 5 kilograma yaxın marixuana aşkar olunub. Kamran Quliyev sosial şəbəkə platformalarında tanış olduğu və şəxsiyyəti istintaqla araşdırılan Cəlal adlı İran vətəndaşının göstərişi ilə narko kuryerlik elədiyini bildirib. O, narkotikləri maddi gəlir qarşılığında Gəncə şəhərinə aparmalıymış. Faktla bağlı Zərdab rayon polis şöbəsində cinayətçi başlanılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam elətdirilir.